Salam dostlar. İyun ayının artıq ortalarıdır. Bu şəftəli ağacında yay budaması etmək istəyirəm. Adətən biz elə bilirik ki, budama yazda və qışda olur. Amma yay budaması da olur. Yay budaması əsasən iyun ayında olur. İndi biz bunu ağacı budayıb necə baş verdiyini, necə etmək lazım olduğunu onu göstərəcəyik. Baxırıq, ağacın dibindən xırda pöhrələri çıxır. Bu pöhrələri mütləq azaltmalıyıq. Bunlar ağacı gücdən salır. Baxın, bunu azaltdırıq. Bunlara heç bir ehtiyac yoxdur. Ağac bir gövdədən gəlməlidir. Bax, bunu azaltdıq. Ondan sonra gəlirik. Burada baxırsız içərdən çıxan pöhrələr var. Bunları mütləq azaltmalıyıq. Burada iki budaq, iki göz saxlamaqla bunu azaldırıq. Tam dibindən də azaltmaq olar, amma iki göz saxladıqda artıq gələn və meyvə gözü hazırlayırıq. Baxın, burada pöhrə, kiçik pöhrədir. Bunu azaltmışıq, budamışıq, təzdən veririk. Bunlar heç bir ehtiyac yoxdur bunlara. Sonra bunlar çətinlik yaradırlar ağacı böyüməyində, inkişaf etməyində. Bunların hamısını azaldırıq. Bunu da qalır. Ondan sonra keçirik. Baxın, burada. Bu əslində saxlamaq da olar, azaltmaq da olar. Əsas vertikal olan budaqları saxlayırıq. Ondan sonra baxırıq, baxın, təzə pöhrədir. Təzə pöhrədə biz gələnlə yeni meyvə gözü yetişdirmək, hazırlamaq üçün pöhrənin başından vururuq buradan. Sonra gəlirik, yuxarılara baxırıq. Yuxarıda bizim istəyimizdən, ağacımızın formasını, nə formada olmasını istəyimizdən asılı olaraq biz ağacı budayıb formaya sala bilərik. Burada bu pöhrə görürsünüz ki, bu 100% içəri gedir. Bunu buradan kəsirik. Ondan sonra baxın, bu budaqları, baxın, bu artıq keçənilki budaqdır. Bunu burada, bu uzanmağı, vegetativ uzanmaq əvəzinə biz bunun qarşısını alırıq, buradan vururuq. Buradan artıq gələnlə meyvə gözləri hazırlayır. Burada da həmçinin bunları 3 göz, 4 göz saxlayırıq, meyvə gözü hazırlayırıq. Baxırsınız, burada da bir şey kombi qatı elənir. Yaranır. Bunları hamısını meyvə gözü hazırlamaq üçün indidən hazır vəziyyətə gətiririk. Meyvə gözü hazırlamaq üçün. Bunları vururuq. Həm də bu bizə yay vaxtı ağacı budamaq nə xeyir verir, nə fayda verir. Ağacın üstündə olan az sayda meyvələri yetişdirməyə kömək edirik. Yəni, ağac artıq budaqlara güc vermir, gücü verir meyvələrə. Ondan sonra baxırıq. Bu budaqda budaya da bilərik, bunu buradan götürə də bilərik, amma bu budaq bu meyvəni qidalandırdığı üçün buna dəyməsək də olar. Ondan sonra baxırıq, gəlirik, bax, burada bir budağın üstündə neçə dənə göz var, neçə dənə pöhrə var. Bu pöhrələri biz buradan bunu başından vurduq, buradan da vurduq. Burada artıq biz növbəti illərə meyvə gözü hazırlayırıq. Ondan sonra gəldik, bunu da biz yanlara istəsək meyilləndirə bilərik, istəməsək saxlaya bilərik. Bir də bu ağacda, baxın, dərmanlanır, amma inkişaf eləməyə başlayır, amma bu ağacda da ən çox ziyan vericilərin hücum elədiyi hissə təzə pöhrə olan hissəsidir. Ona görə təzə pöhrə olan hissəsində artıq yazı keçdikdən sonra bu təzə pöhrələri vururuq. Artıq burada yeni pöhrələri növbəti ildən yeni pöhrələri verəcək və yeni meyvə gözləri yaranmağa stimul olacaq.
qırıq, bax burada artıq bu ağacı buradan vurduq. Bu dağı vurduq oradan. Buna da dəymirik. Baxırsınız, bax, bu budaqda bir meyvə var, amma 3 pöhrə verir. 3 pöhrəni azaldırıq. 3 pöhrədən baxırsınız. Burada görürsünüz, opsində vurmadım, amma bunda vurdum. Burada budağı götürə də bilərik, vura da bilərik, vurmaya da bilərik. Burada görürsünüz, bir budağın üstündə meyvələr olduğuna görə keçir. İri budaqları, uzun budaqları, uzun pöhrələri azaltmaq lazımdır ki, burada meyvələrə yetişməyinə, sulanmağına ağacın gücü çatsın. Başından isə vurmaya bilərik. Bu vertikal uzanır. Bunlar bizə lazımdır. Bu uzanmağı yaxşıdır, vertikal. Hündürə qalxmağı o qədər də önəmlidir. Nəyə görə? Ağac hündürə qalxdıqda ağac həm dərmanlamaq çətin olur. Həm də meyvə yığımında çətin olur. Ona görə, məsələn, hündürə qalxan, mən həmişə hündürə qalxan budaqları vururam. Ağac qabariyyəti kiçik olsun, sağlam olsun. Mən, yəni, yanaşmam belədir. Sizin yanaşmanız ola bilər fərqli olsun. Mən, belə deyək də, aqronomlardan bir sıra yerli xarici aqronomlardan belə məsləhət almışam. Belə məsləhət görürlər ki, belə məsləhətdir ki, ağac, bu görürsünüz, bu budaq böyüyəndə içəri doğru yönələcək. Ona görə onu dibindən vururuq. Bunu saxlayırıq. Mən ağacı, müəyyən ağacları. Çox böyüməyinə ehtiyac görmürəm. Misal üçün sizə göstərə bilərəm bu armud ağacını. Bu armud ağacını məndən əvvəl bağı salan adam əkib və böyüdü. Bu ağacı mən hələ budamışam. Bu ağacda həm meyvə yığmaq çətindir, həm də ağaca ziyanvericilər düşdükdə ağacdakı ziyanvericiləri dərmanla məhv etmək, qarşısını almaq çətindir. Ona görə də mən məsləhət görməzdim ki, ağacı bu boyda döydək, ağacı bu boyda hündürə qaldıraq. Mənə görə, mənim fikirlərimə görə hər kəsin öz şəxsi fikri ola bilər, yanaşması ola bilər. Mən ağacı kiçik ölçülü, qabaritli saxlamağın tərəfdarıyam. Allah sizin də bağınıza, baxçanıza bərəkət versin, uğurlar arzulayıram.